Salam, hörmətli Qanun TV izləyiciləri, gördüyünüz bu mənzərə Lökbatan qəsəbəsindən çəkilib. Həmin o Lökbatan qəsəbəsi ki, Qaradağ rayonunun demək olar ki, şəhər tipli bir qəsəbəsidir. Gözəlliyi, səliqəsi çox yüksək səviyyədədir, mən onu qeyd edeyim. Amma gördüyünüz bu mənzərə Bakı Su Kanal İdarəsi tərəfindən qazılaraq, asfaltın deməli, üst örtüyü qazılaraq bu vəziyyətə salınıb. Artıq 10 günə yaxındır ki, bu yol bu vəziyyətdədir. 3 metr uzunluğu, 1 metr dərinliyində qazılmış bu quyudan nə axtarırlar, nə çıxacaq, nə tapacaqlar, onu deyə bilmərəm. Amma onu bilirəm ki, vətəndaşların, insanların gediş-gəlişinə, o cümlədən avtomobillərin, hətta sərnişin daşıyan nəqliyyatların gediş-gəlişinə maneçilik törədən bir ərazidir. Nə üçün bu problem öz həllini tapmır, artıq 10 günə yaxındır və nəzərinizə çatdırım ki, bu ərazi icra hakimiyyətindən 2 kilometrə yaxın olmaz heç. 1 kilometrdən çox məsafədə yerləşən bir ərazidir. Demək olar ki, həmin bu Lökbatan qəsəbəsinin bütün nümayəndə heyəti bəlkə də buradan bir 10-15 dəfə keçir. Nə yol idarəsi buna öz münasibətini bildirmir, nə Bakı Su Kanal İdarəsi öz işini sona qədər görmür. Hansı ki, Bakı Su Kanal İdarəsi bugün kanalizasiyalarında bərpa edilməsində, çəkilməsində, təmizlənməsində heç də aktiv rol oynaya bilmir. Çünki hər gün bu müraciətlər bizə olunur ki, kanalizasiyaların vəziyyəti bərbad vəziyyətdədir. Bax, gördüyünüz bu problem nə zaman həllini tapacaq bilmirik, amma biz bunu çəkdik, işıqlandırdıq və düşünürük ki, bu problem yaxın saatlarda mı deyim, günlərdə mi deyim, öz həllini tapacaq və yenidən bu asfalt örtüyü həminki vəziyyətdə olacaq və qəsəbə öz səliqəliliyini qoruyub saxlayacaq. Düşünürəm ki, problemi aradan qaldırmaq birbaşa elə bu işi görən Bakı Su Kanal İdarəsinin Qaradağ rayon filialı tərəfindən həyata keçirilibsə, elə onlar özləri də bu problemi aradan qaldırmalıdır.